Beynəlxalq poçt göndərişləri dövlət məmuru tərəfindən saxlanıldı. Son günlər ölkə xaricindən mobil telefon və digər elektron cihazlar sifariş edən fiziki şəxslər problemlərlə üzləşiblər. Belə ki, sifariş edilən telefonlar 10 günə yaxındır ki, poçt daşıma mərkəzində saxlanılır və aidiyyatı poçtlara çatdırılmır. Bu problemlə bağlı poçta müraciət edənlərə bağlamaların gömrük məmuru tərəfindən heç bir səbəb olmadan saxlanıldığı bildirilir. Qeyd edək ki, qanunla bağlamaların poçt daşıma mərkəzində saxlanılması müddəti maksimum 5 gün çəkə bilər. Amma iyun ayının 24-dən poçt daşıma mərkəzinə daxil olan bağlamalar hələ də orada saxlanılır. Bu özbaşınalığın başında poçt daşıma mərkəzinə yeni təyin olunmuş gömrük rəisi polkovnik rütbəli Abdullayev İsmail Hüseynoğlunun olduğu bildirilir. Vətəndaşlar tərəfindən bu dövlət qulluqçusuna edilən çoxsaylı zənglərə həmin kəs kobudcasına cavab verir və tapşırığın yuxarıdan olduğunu deyərək dəstəyi asır. Bu məmur özbaşınalığı elə bir qorxulu həddə çatıb ki, Azərbaycanın digər bölgələrinə göndərilən bağlamaların sahiblərini məcbur edərək Bakıya gəlmələrini, onlara qanunsuz rüsum ödəmələrini tələb edir. Məsələ ilə əlaqədar poçtun müdiri ilə əlaqə saxlamaq cəhdimiz baş tutmadı. Bizə müdiriyyətin məzuniyyətdə olduğunu bildirdilər. Bu faktoradır, iPhone 2-ci bir dənə telefon. Bəli. Sizlə hamıda. Hamıda. Bəli, hamıda. Bəlkə bilmirsiniz, aşağıda konsert gələcək. Telefon orada konsertdir. Xəbəriniz yoxdur. Kimin adına telefon gəlibsə onları ancaq saxlayırlar. Bəlkə buna baxın, zəhmət olmasa. Bu gün səhər-səhər düşmüşəm, mənə verdir. Mənə verdir, səhər-səhər düşmüşəm. Bu harda görsən, desin gətirmə, gətirməyək. İndi çıxmayıb bu qanun, qurban sənə, razıyıq. Somatın malını verir, özünüz malıdır. Özünüz göndərdiniz, firmanı göndərdik, indi yaxşıya vermirlər. Göndərdik siyanıza, dedilər firmanı göndər, əl yazısı olmaz. İndi firmanı gəlib olsalar, səbəb nədir, niyə vermirlər? Qardaş, nə deyirlər? Dubaydaşı firmanı, Dubaydaşı firmanı, telefon göndərən firmalarını. Kargo firması. Dün də firma ilə vurur, əgər göndərsənsə öz adıma göndər, indi də deyir ki, firma malı sayılır. Bu da qanunu vurur. Sayılmırsa, heç olmasa bir bir ay qabaq xəbərdan edər. Allah kimi ölkə, Allaha and olsun, bütün ölkələrə bu faktura ilə satır. Mir Həsən bəy bəyəndir. Deyir, bu qanunsuzdur. O Mir Həsən bəy oxuyub, ali təsir atıb. Bilir İsmail müəllimin adını verir, bilir Mir Həsənin adını, hərəsi bir gün üstünü görürlər. O çəkiliş edilmir, çəkiliş, nəyə çəkilir ki? Mətbuatda da oxumuşum. Hə. Onu araşdırmalı gedir. Mənim işləyir. Öncədə baxandı sizdə nədir? Bəs nə vaxtlar atasın araşdırmaları? Araşdırmalar nə vaxtlar? Gedib yazdırmalı. Yazdırmalı. Mənim iki şey. Siz hamurdan orada özünüz alıb göndərdiniz. Yoxsa necə? Qardaşım, mən getmişəm. Bir dənə gətmişəm. Bir dənə dost qardaş xahiş edir ki, ala bu 1000 dolları, mən aldım telefonu. Mən də gətirə bilmədim. Poçta vurur. Qardaş, cəmaatın vəziyyəti zəhmətdir. 100 dolla basma. Deyir, 40 dolla, 100 dolla da qalsın, ailəmə yetirdim. Ondan sonra başa. Cənab bizim qanun ləğvləsin. Heç nə yoxdur, bu gəlir. Nə sən bilirsən, nə mən? Özünə məsəl. Allah kim var? Valla əlbəttə, məhkəməyə ver, 5, 10, 15, 20, 100 verəndə belə öz başlar qalır. Heç ilə qanunda Biz tamamda dava salırıq, dalaşırıq, biz üzə gəlirik. İsmail 270 minə gəlir sürür, gəlir. Prezidentə desin, nə aradan alıb o maşını? Orada şəxsiyyətli də içərdədir. Xahiş edirəm, telefonunuzu verin, biz çıxarırız. Şəxsiyyətli içərdədir. Yox, ehtibarnaməsiz yoxdursa, verin. Qardaşım, adam... Deyirəm ki, buna deyirsiniz ki, sənə ayda 8 dənə gəl, mənə də 1-də bir dəfə. 1-də yox, 33 yaşım var, bir dəfə gəl. Xanım. Başa dönüm, ha?
çayı, ver gedim. Hanım, mən kömür işləyirəm. Kömür bıraksın, dərhal verəcəksiniz. Qardaş, kağız istəmizə kağız yapmışam sənə. Mən sizdən işlə istəmirəm. Aysa qızlar, onda qızlar çıxsın da, səlahiyyətlər çıxsın qaba. Səlahiyyətlər, qızlar heç bir səlahiyyətlər. Bunlar başımızı oynatır, ev gətirin, özümüz asıb öldürək. Kömürə qorxsunlar. Açsın səni. Mən bir söz soruşum. Yaxşı. Bura bax, qardaş. Bir dənə sual. Yaxşı, indi bu bir dənə telefona görə həzən gəlib biz üçün ödəməliyik. Tələb olunan sənədləri təqdim eləməsən, bəli. Tələb olunan sənədlər, yəni bir dənə çəkdim, dükanı çək verməlidir, peşəkar. Şəxsi istifadə olduğunu təsdiq edən sənədlər lazımdır. Yəni yenə bir dənə çəkdən söhbət qurtarmır. Çəkin orijinal olsa təqdim edəcəksən. Orijinal adı mən burdan oraya. Orijinal kompüterdə yazılır. Nə yazılır? Nətər olur orijinal nədir bu? Pul verirsən, çəkin verir sənə. O çəkdə də onu göstər. Pulu mən vermişəm, telefonu mənə vermişəm. Deyirəm qardaş, fərqi nədir? Fərqi odur ki, orada şəxsi istifadə olmur. Şəxsi istifadə olmur. Bəli. Nə olur? Kommersiya məqsədli olur. Sən aldığın maşın var idi. Onda sən də gedən olsun, ikinci səfər oldu. Sən maşın almışsan da, mən alıb gətirmişəm Almaniyadan maşın, sən də maşını gedir, məndən qoyur. Mən də Azərbaycanda almışım. Qardaş, bu da Azərbaycanda verir, mənə buna. Mən Azərbaycanda. Ermənistanda vermir ama, deyə Azərbaycanda. Azərbaycanda verdiyim pul. Azərbaycanda. Azərbaycanda pulun nə ilə verib, pul verib, əlbəttə. Ona çək verir, müqavilə verir. Bu müqavilə verənlər hamısı. Sən maşınla müqavilə almışsan? Bəli, görüm, dövlətin sənədi ilə almışam. Nətər almışsan? Natar usta Adana'da keçidəndə vergisini verirsən. Bu da mənə verəcək, tamam, deyəcəm, mənə 5 manat verəcək. Versin, deyəcək, sənəddəş olmalı. Sənəddəş olmalı, da arasında, mən iləm, sənəddəş. İndi mənə gəlmə. Hələ, son sağlamı qeydətə sağlamı. Sən mənə verəcək, 1000 dollara sağ telefon vurmuşam, geç götür telefonu. Onda mən təsir gedim, mənə göre kağız alın verim. Hələ, 10 manatımı verim, alın verim də, qardaş. Ver, ver. Ha? Ver. Dəyəri göstərsin orada.